Görkəmli bəstəkar, Azərbaycan Bəstəkarlar İttifaqının sədri, professor, UNESCO'nun sülh artisti Firəngiz Əlizadə musiqidə hər an zikr edir. Elə ona görə də o, dünya musiqisinə sevə-sevə vətən haqqında nəğmələrini, eşq havasını, atəşi, Habil sayağını, Muğam sayağını, Nəsim ilahilərini, Nizami fəzasını, Dərvişi, İntizarı və neçə-neçə əsərlərini ərməğan edib. Çünki musiqi onun üçün ən gözəl yoldur. Buna görə ki, musiqi bizim həyatımıza yəni başqa sahələrdə olmayan şeyləri gətirir. Yəni mümkün deyil. Bunu nə kitabda var, nə elmdə ola bilər. Bu duyğular, bu gözəlliklər, bu çox belə müxtəlif nüanslar təkcə musiqidə ola bilər. Firəngiz Əlizadə İntiki Bülbül adına orta ixtisas musiqi məktəbində oxuyanda fortepiano ilə yanaşı Əməkdar İnci Sənət xadimi Ədilə Hüseynzadədən bəstəkarlıq dərsi də alıb. Azərbaycan Dövlət Konservatoriyasında isə fortepiano ixtisası ilə bərabər bəstəkarlıq üzrə əvvəlcə görkəmli bəstəkar Cövdət Hacıyevin, daha sonra Qara Qarayevin sinfində oxuyub. O, nəinki daha bəstəkarın tələbəsi, hətta bir müddət konservatoriyada asistenti kimi də fəaliyyət göstərib. Mən birinci dəfə Qara Qarayevin dərsinə gələndə mən çox həyəcanlı idi. Buna görə ki, bu bir, elə biləsən, hər dərs bir imtihan idi. İnsanlar oturublar və sən öz əsərini göstərirsən və Qara Qarayevin rəyini gözləyirsən. Çox belə insana belə necə deyirlər həyəcan gətirirdi, məsuliyyət gətirirdi. Firəngiz Əlizadə pianoçu kimi bir çox dünya bəstəkarlarının, o cümlədən Arnold Schönberg, Alban Berg, Olivier Messiaen, John Cage, Radion Şedirin və digər musiqiçilərin əsərlərinin ölkəmizə ilk ifaçısı olub. Sənətkardan Darxanda hansı bəstəkarın əsərini ifa etdiyini soruşdu. Mən çox Skrabini sevirdim, indi də sevirəm çox Skrabini. Onda mən fortepiano əsərlərini daha çox sevirdim, indi daha çox simfonik əsərlərini. Kosmosla bağlı əsərləri mənə çox təsir edir. Bəlkə də Nizami kosmologiyası ilə oradan gəldi. Hətta İngiltərədə bu əsər ifa olunanda orada bir jurnalist yazdı ki, musiqi bənzəmir, amma o ideyalar sanki öz belə təsirini edib bu musiqidə biz o ideyaları eşidirik. Dildar aydır ey nəsimi, sabir ol, qılma fəqan. Nizami Gəncəvi, Ümadəddin Nəsimi, Nigar Rəfibəyli, Nəbi Xəzri, Davud Nəsib, Firəngiz Əlizadə musiqisinə məhz bu şairlərin sözünü, ruhunu hopdurub. Söyləyir ki, onu daha çox təsirləndirən Azərbaycan poeziya nümunələrinin çox qatlı olmasıdır. Bu poeziya təkcə sevgi, məhəbbət poeziyası deyil. Bax, bu məni çox cəlb edir. Həmişə bizim poeziyamızda bir neçə lay var. Yəni, burada fəlsəfə də var, burada teologiya da var, Quran da, bağlılıq da var. Hər sözün arxasında bir neçə gözəl belə mənalar çıxartmaq olar. Bəstəkar 75 illik yubileyini iş başında keçirir. Ondan hazırda hansı əsər üzərində çalışdığını öyrəndik. Deyir ki, Müzəffər ordumuzun qazandığı şanlı zəfərlə bağlı səhnə əsərini yazmağa hazırlaşır. Hazırlaşıram, böyük bir səhnə əsəri yazım. Ona görə ki, bizim zəfərimiz mənə çox böyük təsir bağışladı. Hamı gəlir ki, hansı əsərlər bilirsiniz, kiçik əsəri, marşı mən yazmışam, misal üçün o da səsləndi. Amma böyük əsər yazmaq üçün biraz vaxt lazımdır. Şəhidlərimiz qabağında başımızı əyirik və bilirsiniz, onların doğrudan da xatirəsini, biz hansı əsərlər yaza bilərik ki, onların xatirəsi həmişə yaşasın və çalışırıq. Buna layiq olaq. Sənətkardan doğum günlə bağlı arzusunu da öyrəndik. Musiqiyə nə lazımdır? Əmin amanlıq olsun, bizim gözəl əhval ruhiyyəmiz olsun ki, konsertlərə gedək, musiqiyə qulaq asaq. Bəstəkar, xalq artisti Firəngiz Əlizadəyə uğurlar arzusu ilə Ülviyyə Hidərova, Novruz Kazımov, Mədəniyyət Xəbərləri.